Xəstəliyimə dözürəm, amma aclığa dözə bilmirəm. Vallahi uşaqlarıma, balalarım çörək istəyir. Başa sala bilmirəm ki. Yoxdur, yoxdur söz uşaq qanlı. Xahiş edirəm, kömək eləyin. Birinci qrup əlil Hüseynov fədai özünün və ailəsinin son günlər bir parça çörəyə möhtac qaldığını deyir. Yataq xəstəsi olan şikayətçi bildirir ki, ölkədə başlanılan karantin rejimindən sonra işləyərək ailəni dolandıran ata və anası işsiz qalıb. Hüseynov fədai imkanlı şəxslərə müraciət edərək onun ailəsinə kömək etmələrini xahiş edib. Mən Hüseynov fədai bu videonu paylaşıram, məcburiyyət qarşısında qalıb paylaşıram. Xahiş edirəm, bizim ailəyə kömək eləyin. Atam anam çalışırdı, azdan çoxdan çörək tapıb bitər dolanırdıq. Hal-hazırda bir həftədən çoxdur atam anam evdədir, çalışmırlar, heç ara buraxmırlar bizi, karantindəyik, bağlı şəraitdə də evdə çölə çıxmırıq, olmaz. Xahiş edirəm, kimin nə imkanı çatır? Bax, mənim övladlarımdır, oğlumdur, qızımdır, balı kiçik oğlumdur. İki gündür bizim evdə çörək yoxdur. Biraz qonşu un gətirmişdi. Ondan çörək pişirdilər, onu yemişik. Valla, bilənlər bilir, tanıyanlar tanıyır. Hamı bilir ki, mənim vəziyyətim pisdir. Özüm əlləm, birinci qrup əlləm. Avtoqəza nəticəsində belim sınıb. Valla, malicə oldum. Bir qardaşlar kömək oldu. Ciyərlərimə su yığılmışdı. Müraciət elədim yeni il qabağı. Mənə köməkli elədilər, malicə oldum. Əlimə düşən pulu, valla, bu bezdi, bu makipriomnikdi. Mənim həqiqətən vəziyyətim çox ağırdı. Xahiş edirəm Azərbaycan xalqından, xeyirxah insanlardan köməkli eləyəm. İki gündür bizim evdə çörək yemirik. İki gündür acı balalarım. Yaxşı xeyirxah insanlar var, qonşumuz var. Qonşu bir litr süd gətiribdi, biraz un gətirib çörək düzətmişik. İki gündür valla bizim evdə çörək, heç bir şey yoxdur. Həqiqətən vəziyyətim ağırdır. Xahiş edirəm, mənim səsimə səs verin. Azərbaycan xalqından kömək istəyirəm. İmkanlı qardaşlardan. Qardaşlardan kömək istəyirəm. Müraciət edirəm qardaşlara. Xaricdə yaşayan, Rusiyada yaşayan qardaşlara xahiş edirəm, kömək eləyin bizim ailə. Vəziyyətimiz həqiqətən ağırdır. Bu xəstəliyimə dözürəm, amma aclığa dözə bilmirəm. Valla uşaqlarıma, balalarım çörək istəyir. Başa sala bilmirəm ki. Yoxdur, yoxdur söz uşaq qanlı. Xahiş edirəm, kömək eləyin. Bu qədər.